Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 14 dekabr 2021 yılın astroloji prognozlarını söyleyeceğim. 14 dekabr xüsusi gündür, əlamətdar gündür mənim üçün. Böyük sənətkarımız Rəşid Behbudovun doğum günüdür. Böyük alimimiz, mütəfəkkirimiz, ictimai xadim Xudu Məmmədovun, Azərbaycanın dəyəri qədər dəyəri olan Xudu Məmmədovun doğum günüdür. Bir də Raç Kapurun, Hind kinosunun belə deyək, yaradıcısı təməlini qoyan bu üçünün ad günüdür. Həmişə 14 dekabr mənim xatirimdə belə qalır. Və siz bu proqnozları dinləyəndə mən çox uzaqda olacağım və yenə də vətən üçün, Turan üçün, millətimiz üçün nələrsə eləməyə çalışacağım. Səhhətim imkan versə, çəkilişlər də eləyib getdiyim məkanlardan sizlərə nələrsə çəkməyə çalışacağım. Ötən dəfə Ukraynada olanda çox əziyyət çəkdim. Müharibədən qalma, belə deyək, ağrılar, acılar, fəsadlar imkan vermədi ki, tam sizə uyğun şəkildə çəkim reportajlar. Amma yenə də yəni səhhətdə fikir vermədən çalışacağım sizlər üçün nələrsə eləyim. Biraz dünya görüşünüzdə balaca da olsa bir iş, iz qoyaq. Ətrafımdan gələn səs-küyüdə fikir verməyin, çünki əlacımız yoxdur. Koridorda səs-küy olur, amma məncə mənim səsim daha yaxşı eşidilir deyə proqnozları rahat dinləyə bilərsiniz. 14 dekabrın proqnozları. Qoç bürcü. Fəaliyyətlə bağlı yeni gedişlər etmək üçün imkan qazanacaqsınız. Bu yönümdə müttəfiqlərinizin köməyindən maksimum yararlanmağa çalışın. Bugün mübarək yerlərə getmək, dua oxumaq, öz belə deyim, gələcəyiniz üçün yaxşı belə deyim, arzulara düşmək, arzuları reallaşdırmaq çox yaxşı olar. Sizə rahatlıq gətirər, sizin beyninizə yaxşı ideyalar verə bilər. Buğa bürcü. Ulduzların düzümü riskdən uzaq olmağı, hər cür riskdən əslində uzaq olmağı tövsiyə edir. Əks təqdirdə o nəzərdə tutduğunuz planlar pozula bilər, cəhdləriniz boşa çıxa bilər. Nahar ərəfəsində isə perspektivli danışıqlarda iştirakınız gözlənilir. Mütləq o gələcəyinizin təminatı olan belə görüşlərdən yayınmayın və iştirak edin. Pul barədə də müəyyən qədər qənaətçil olsanız daha yaxşıdır. Əkizlər bürcü. Ümumi atmosfer, günün ümumi fonu sakitdir, bir qədər də passivdir. Yəni qeyri-adi nəsə uğur yaxud uğursuzluq gözlənilmir. Sadəcə nəzərdə tutduğunuz belə qeyri-adi riskli planlar varsa onları təxirə salmağınız yaxşı olar. Qarşılıqlı münasibətlərdə də diqqətli olun, kimsə xətrinə dəyməyin və imkan verməyin ki, kimsə sizi acılasın, aşağılasın. Bir də həmişə dediyim kimi sizə aidiyyəti olmayan məsələlərə müdaxilə etməyin. Çünki sizin gücünüz yetməyə bilər, vəziyyət pozular, özünüz də pis vəziyyətdə qalarsınız. Xərçəng bürcü. Göy qübbəsi daha çox şəxsi büdcənizdə artım olacağını vurğuluyor. Odur ki, bütün enerjinizi məhz deyilən istiqamətə yönəltməyə çalışın. Axşama yaxın aldanma ehtimalınız da var. Pulda, parada deyil, işlə bağlı deyil. Ola bilər kimin haqqındasa sizinlə söhbət edən yalan bir şey desin. Ona görə belə deyək də, axşama doğru eşdiyiniz hər sözü heç də həqiqət kimi qəbul eləməyin. Belə desə yaxşı olur. Mən həmişə deyirəm də bu proqnozları ifadə eləmək qədər çətin şey yoxdur mənim üçün. Çox təkrarçılıq gedir. Bugün sizin üçün uğurlu gündür. Yaxşı olar ki, filan şey olmasın. Hamı deyir ki, sanki eyni şey deyir. Sadəcə ifadə tərzim budur. Söz bazam ola bilər o qədər belə deyim, çeşitli deyil ki, sizə onu hər dəfə müxtəlif formada çatdırım. Əsas mənim proqnozdur da bu bədii ədəbiyyat deyil, məğzi çatdırmağa çalışıram. Və burada oxuyanda deyirəm, bu başa düşmürsə görün bunu nə ilə ifadə edeyim ki, o anlasın. Və ona görə belə əlavələr edirəm. Şir bürcü. İş yoldaşlarınızla, qonşu və qohumlarınızla mülayim davranın. Hətta təqsirkar qarşı tərəf olsa da çalışın, sakit durasınız. Hətta Həzrət Peyğəmbərimiz Salavatullahın bir hədisi də var ki, əgər qarşı tərəf başa düşmürsə, hətta haqlı olsanız belə, bax, belə səviyyəsi aşağı olan insanların mübahisəsindən uzaq durun. Yəni, anlamayacaqsa özünüzü niyə narahat edirsiniz ki? Yəni, yaradan xatirinə təmkin göstərib neytrallığınızı qorumağa çalışın. Qız bürcü.
Ailə üzvlərinizlə bağlı yaranmış problemləri özünüzə dərd eləməyin, hər şeyi taleyə naharına buraxın. İndi sizə onlara qarşı sadəcə mülayim mövqe nümayiş etdirmək kifayət eləyər. Gün ərzində əsəblərinizə, səhhətinizə ümumiyyətlə fikir versəniz daha yaxşı olar. Tərəzi bürcü. Hər mənada uğurlu gündür. Göy qübbəsi müdafiənizdə durduğu üçün ovqatınız xoş olacaq. Yəni, göy qübbəsi insan deyil, adam müdafiəsində dursun. Sadəcə ona görə bunu belə yazıram ki, planetar quruluş sizin xeyrinizədir, sizin lehinizədir. Həmən məqamda o çərçivədə, o gün boyu, o zaman, bir günlük zaman kəsimində sizin öz hərəkətlərinizdən, öz davranışlardan asılı olacaq qarşılaşdığınız proseslər. Yəni, kənardan sizə heç kim pislik eləməyəcək, ona görə zaman xeyriniz işləyirsə, siz də elə zamanı xeyrin işləyin. Günün ikinci yarısında şəxsi büdcənizi artırmaq üçün şans qazanacaqsınız. Əgər vaxtınız olarsa, belə deyim, planınızda varsa, səfərə çıxmaq da olar. Əqrəb bürcü. Ailə sevgi münasibətlərini qaydasına salmaq üçün gözəl fürsətdir. Öz iç dünyanızı, iç səslərinizi kiməsə çatdırmaq istəyirsinizsə, vaxt itirməyin. Yəni, ürəyinizdən keçənlər deyin, söhbət ittihamla getmir. Ehtiraflardan, xoş sözlərdən, təkliflərdən gedir. Sevgi də bura aiddir, təbii ki. İşlə bağlı məsuliyyətinizi dərk edin. Oxatan bürcü ilk növbədə bugün sağlıq durumunuza diqqət yetirməlisiniz. Astroloji göstəricilər qalan işlərinizin normal gedəcəyini bildirir. Pul məsələlərində də diqqətli olun. Yəni, pulu əlinizdə olan maliyyəni təyinatı üzrə xəsləsəniz daha yaxşı olar. Oğlaq bürcü təxminən saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər mübahisə və qalmaqallar gözlənildiyindən özünüzü qoruyun. Müdaxilə etməyin daha doğrusu burada. Yəni, sizə qarşı yox, sizin mübahisə edəcəyiniz gözlənilir. Ona görə, bax, heç olmasa saat 1-ə qədər bu şeylərdə neytral olun. Bu proqnozun da mahiyyəti, anlamı odur ki, əvvəlcədən bilib tədbirli olasınız. Sonrakı saatlarda isə, yəni saat 1-dən, günorta saat 1-dən sonrakı müddətdə isə vəziyyət qismən sabitləşəcək. Bugün müştərək, yəni şərikli fəaliyyətdən də uzaq olmağınız məsləhət görülür. Nə, ya tək başını eləyəsiniz, ya da eləməyəsiniz gərək. Su tökən bürcü. Yaxşı olar ki, əsas vaxtınızı fəaliyyət sahəsinə xərcləyəsiniz. Münasibət qurmaq, hansısa qlobal problemi həll etmək, uzaq səfərə çıxmaq üçün o qədər də aktiv gün deyil. Yalan vədlər də verməyin heç kimə, yəni əmin olmadığınız şey barədə heç kimə söz verməyin ki, sonra pis vəziyyətdə qalmayasınız. Balıqlar bürcü. Himayədarınız olan Jupiterin aktivləşməsi, bunu ona görə deyirəm ki, hal-hazırda hakimiyyətdə olan Oxatan bürcünün də planeti sizinkindən eynilik təşkil edir. Düzdür, sizdə iki planet var, Neptun və Jupiter. Yəni, hal-hazırda Jupiterin aktivlik dövrüdür. Ona görə bu ifadəni işlədirəm ki, himayədarınız olan Jupiterin aktivləşməsi sizlərdə dini mistik dəyərlər aşılayacaq. Yəni, insan biraz fəlsəfi düşüncələrə dalır. Niyə yaranmışıq? Bax, bu niyə belə oldu? Gələcək necə olacaq? Belə o mistik düşüncələrə dalır. Bu səbəbdən də Tanrıya zidd olan addımlar atmamalısınız. Yaxşı olar ki, mübarək insanlarla görüşəsiniz, mübarək müqəddəs ziyarətgahlara baş çəkəsiniz ki, biraz o iç dünyanızda, duyğularınızda biraz necə deyərlər, güncəllənmə olsun, biraz yenilənsin. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.